Tacir əzizim, yaxşı suallar hazırlayıb dostlarımız sizin üçün. İndiki zamanda özü bilirsiniz də tanınmaq çox asandır. De cavabı verim. De cavabı. Yo, oturuşu cəldəndən tutdum ki, hə, nəsə, hazırlıqlı gəlmişsən. Elə bir yəni atışma deyir, normal sualdır. İndi tanınmaq çox asandır. Yəni, sosial şəbəkələr var da, daim maşallah hamının özünün şəxsi səhifəsi, özünün şəxsi kanalı. Hər kəsə bir şəxsiyyət qazandır da şəbəkələr. Bizim vaxtımızda, yəni daha çox da sizin vaxtınızda, o vaxtı bir televiziya olan vaxtlarda çox çətindir də, yəni sənətə gəlmək üçün, tanınmaq üçün nə əziyyətlər çəkib tacir? Mənə şans gətirən mənim səsim olub ki, o Allah vergisidir məndə. Yəni səsim, məni elə bir ki, dünyaya tanıtdıran mənim səsimin məlahəti olub. Yəni kimsə ki, onun qarşına gözünə vurulmur ki, əlbəttə ki. Gərək onun göstərdiyi bir performans olar, onun göstərdiyi bir, onun səsində bir məlahət olur ki, onu bəyənəsən. İkincisi, məsəl üçün, özündən asılıdır. Mən çox çətinliklə çəkmişəm, çox. Amma mənə təkan verən insanlar da olub. Mən ad çəkmirəm, yəni Allah hamısına can sağlığı versin. Gözüm açandan efirdəyəm. Tacir, o səsin maşallah da peşəkarısız da, elə Zeymaya cavabdır bu sual. O keçid dövrü ki var, yəni uşaqlıq səsi, onu qoruyub eyni tanınlıqda qorumaq mümkündür keçid dövründə, yoxsa? Yox, yox. Mümkün deyil. Dəyişmir, qadınlarda dəyişmir. Amma kişilərdə... Qadınlar, yenə də qadınlar. Yenə qadınlarda. Yenə də qadınlar. O şans da var da, olmaz. Var, o şans da var. Üç tərəfdən də bizdə şans var. Tanımayı tacir. Həqiqətən, kişilər Yetkinlik, yəni səs dəyişir. Avtomatik dəyişir. Bəli. O səs ki, məsələn, məlahətli səsdən söhbət gedir, onu Allah təala verirsə verir, vermirsə vermir. Mənə çox maraqlı, məsələn, İmperatorun səsi, İbrahim Tatlıses, o necə keçib o dövrü, çox maraqlıdır mənə. Onu da keçib dövrü olur. Heç vaxt qismət olmayıb onunla mənim görüşməyəm. Mən sizə aparacam, söz verəm, tacir mənə. Nədir, Bakıya da iki-üç dəfə gəlib, Bakıya iki-üç dəfə gəlib. Onunla Mən oradan yayındırdılar. Sonra mən icabə edirdim, deyirdi ki... Necə yayındırdılar? Diqqət, diqqət. Yayındırdılar, hə.